İmam Baqir əleyhissalam buyurur, təhrif olunmayan Tövratda yazılır. İndiki Tövrat kitabı təhrif olunur. Musaya nazil olan həqiqi Tövratda belə yazılır ki, bir gün Musa əleyhissalam Allahdan soruşdu: sən mənə yaxınsan ki, mən səninlə söhbət eləyim, yoxsa sən uzaqdasan ki, səni çağırım? Qəribə söz soruşur Musa əleyhissalam Allahdan. Sən mənim yanımdasan, səninlə bu cür danışım, yoxsa uzaqdasan, səni çağırmaq lazımdır. Biri var, adam yanında oturub birinin, onunla bir tərzdə danışır. Bir də var, biri uzaqdadır, məcbursan onu çağırasan, uca səslə fəryad eləyəsən, çağırasan. Musa əleyhissalam soruşur, sən mənə yaxınsan ki, o tərzdə səninlə danışım, yoxsa sən uzaqdasan, gərək fəryad eləyim ki, mənə eşidəsən. Allahdan vəh gəlir Musaya, buyurur, ey Musa, kim məni yad eləsə, mən onun yanındayam. Kim məni zikr eləsə, kim məni yad eləsə, qışqırmağa ehtiyac yoxdur, çox yaxındayam. Amma kim məni yad eləsə, kim məni zikr eləsə, mən onun lap yanındayam. Ondan sonra Musa əleyhissalam bir dənə də sual verir. Buyurur, o gün ki, sənin örtüyündən başqa heç bir örtüy və pərdə olmayacaq, o gün kim sənin örtüyün altında qərar tutacaq? Gözəl sual verir. Çünki qiyamətdə bilirsiniz, pərdələr çəkiləcək. Qiyamət rüsvayçılıq günüdür. Açılacaq, hər şey ortaya çıxacaq. Heç kəs gözəl söz arxasında öz kimliyini gizlədə bilməyəcək. Təsbih arxasında, əba arxasında, qəba arxasında, saqqal buraxmaqla, bu şeylə öz kimliyini gizlədə bilməyəcək. Orada söz meydanıdır. O gün ağızlara möhür vuraram, əllər danışar, əl şəhadət verər, hər şey görünər. Kim kimdir görsənər, kimin ruhu nə vəziyyətdədir, açıq görsənər. Musa əleyhissalam soruşur, o gün ki, hər şey açılacaq, hər şey aşkar olacaq, sənin örtüyün altında kimlər var ki, sən onların eyiblərini gizlədəcəksən. Sən onların eyiblərini, nöqsanlarını gizlədəcəksən. Allah cavab verir. Buyurur, bir dəstə ki, məni yada salır, məni yad eləyir, zikr eləyir, mən də onları yad eləyəcəm. Onlar rüsvay olmayacaq qiyamətdə. Onların eyiblərini gizlədəcəm. Heç kəs xəbərdar olmayacaq. Eşitmişsiniz, Peyğəmbər dedi ki, elə ay Allah ki, mənim ümmətimin günahlarını başqa Peyğəmbərlər görməsin. Elə mənim yanımda sorğu-suala çək. Allah buyurdu ki, heç sənə də göstərməyəcəm. Sən rəhmət Peyğəmbərisənsə, mən ərhəmər-rahiminəm. Mən rəhimlilərin rəhimlisiyəm. Mən elə xəlvətdə onları hesaba çəkəcəm ki, heç sənin xəbərin olmayacaq. Mən soruşacam ki, mənim bəndəm hədisdə var, bu günah eləmirsən, başına aşağı salacaq, deyəcək, bəli, deyəcək, bağışladım. Soruşacaq, bunu da eləmirsən, deyəcək, hə, deyəcək, bağışladım. Bir dəqiqənin içində eyiblərinin hamısını örtəcəm, ondan sonra çıxacaq, cəmaat deyəcək, subhanallah, bu bəndə heç bir dənə də günah eləməyib. Qoymayacam günahlar aşkar olsun. Kimlərin günahını örtəcəm? O kəslər ki, məni yad eləyirlər. Bu birinci xüsusiyyətləri. İkinci xüsusiyyətləri budur ki, bunlar mənə görə bir-birini sevirlər, çox istəyirlər. Biri var, məhəbbət pula görədir, mala görədir, məqama görədir. Salamdan salama fərq var. Görürsən, durursan ayağa kiməsə salam verməyə, nəsə bir mənfəətin var. Bir də var, durursan ki, Allahın mömin bəndəsidir. Bu salama bilirsən nə qədər savab yazılır. Hədislərdə bir salamın savabını eşidirsən, adam deyir, nə qədər savab olar bir salama. Salam düz olarsa, Allah üçün olarsa, Allaha məhəbbətə görə olarsa, o qədər qiyməti var. Amma yox, başqa məqsəd olsa ki, xoş görüşüm, sabah işim keçəcək, ondan mənə bir xeyir gəlsin, bu salamın bir qəpik qiyməti yoxdur. Buyurur, o möminlər ki, bir-birini çox istəyir mənə görə. Gözləri işıqlanır bir-birini görəndə. Qəlbləri şad olur bir-birini görəndə. Bir-birinin ürəyində məhəbbətləri var. Amma nəyə görə? İkisi də məni sevir ona görə. Mənim bəndəmdir. Mənə ibadət eləyir.
Bu insanlar qiyamətdə mənim örtüyümün altında olacaqlar. Sonra gözəl söz buyurur, bu o insanlardır ki, mən yer əhlinə əzab vermək istəyəndə günahlarına görə, insanlar nə qədər günah eləyir. Allah deyir, hərdən mən qərar verirəm ki, yer əhlinə əzab verəm günahlarına görə, bunlar mənim yadıma düşür, mən bəlanı qaytarıram insanlardan. Bu dəstənin hörmətinə başqaları çörək yeyir. Bu insanların hörmətinədir ki, Allah bəlaları yerdən qaytarır. Mən bunu demişəm, bilmirəm bu ölkədə biz kimin hörmətinə çörək yeyirik, biz onu bilmirik. Və yaxud kimlərin hörmətinə. Neçə insanlar var ki, Allah onları bəlkə də bizim içimizdə gizlədib, biz onları tanımırıq. Amma Allah bəla nazil eləmək istəyəndə onlara baxır, bunların ehtiramına bəlanı yer əhlindən qaytarır, bəlanı uzaqlaşdırır. Allah buyurur, məni yada salın, mən də sizi yad eləyim. İnsan Allahın yadından çıxmağı bu mənada deyir ki, Allah hər şeyi bilir. Amma bəzən görürsən ki, övlad ağlayır, fəryad eləyir, göz yaşı tökür, ata-ana etina eləmir, elə bil eşitmir. Bəzi bəndələr var ki, Allah onları yadından çıxardır, bu mənada ki, onlara etina eləmir. Qiyamətdə də insanlar var, qışqırdıqca nida gələcək ki, lal olun, danışmıyor. Siz eşitmək istəmirik. Məni yad eləyin, mən də sizi yad eləyim. Bir düstur deyiblər bizə, mənə maraqlıdır görüm Allahın yanında hörmətim nə qədərdir. Hədis buyurur, sadədir yolu. Bax, Allahın sənin yanında hörməti nə qədərdir. Nə qədər Allaha hörmət qoyursan, Allahın yanında o qədər əzizsən. Qiyamət günündə məhşərə gələndə Allahın əziz qonaqları başqa vəziyyətdə gələcəklər. Ki, onların nuru hədisdə var, bütün məhşərə yayılacaq. Mələklər onların qabağına qaçıb, salamun aleykum deyəcək. Bunlar kimlərdir? Onlar ki, dünyada Allaha hörmət qoyurdular. Allahın sözünü sayırdılar. Allahı yad eləyirdilər. Allah bizim çox yaxınımızdadır. Biz üst çevirib qaçırıq, elə bilirik Allah uzaqdadır. Allah çöldədir, göydədir, Allah bizim qəlbimizdədir, içimizdədir. İçimizdə o hicablar, pərdələr bizi qoymur ki, Allah bizi görək. Onun yaxınlığını hiss eləyək. Quranda özü buyurur, bəndələrim məni səndən soruşur, Peyğəmbər cavab ver, mən çox yaxındayam, onların yaxınındayam və dua eləyənin duasını eşidirəm. Boyun damarından daha yaxınam mən onlara. Da bilmir nə dildə bizi başa salsın. Boyun damarından daha yaxınam, siz məndən üz döndərib qaçırsınız, yoxsa mən uzaqda deyirəm, mən yaxındayam. Allah bizi niyə yaradıb? Vallah bir şey istəyib ki, biz onu yad eləyək, yadımızda saxlayaq. Allah bizim yadımızda olsa bəsdir. Bizi yaratmaqdan məqsəd budur ki, Allah bizim yadımızda olsun. Gün ərzində yadımızda olsun. Amma biz heç namazda da yad eləmirik. Bizim namazımızda da namazımızın bütün böyük hissəsi öz çətinliklərimiz, problemlərimiz haqqında.